sertifika dayandırır ha. O nədir? O imzalanmış aktlardır. Baxın, baxın, imzalanmış akt var. Göstər, aktı göstər. İndi yazdım onu amcası. Hər zaman. İndi mən indi yazdım. Baxın, bayaq mənim gözümün qabağında akta imza çəkdirdi. Bütün hamınız mən sizinlə bayaq bir Quran söz danışdım. Bir Quran vicdanınız yoxdur sizin. Bir Quran vicdanınız yoxdur sizin. Dedim ki, mən sizə dedim ki, övladlarınızın gələcəyini düşünün. Siz necə anasız, necə atasız? Bu nədir? Gel otur. Oturmuram. Oturmuram. Sən davam elətdirirsən, mən də oturmuram. Nə edirsən elə? Siz məni burada çıxara bilməzsiniz. O vaxtı gözləyirdiniz hamınız. Siz insan deyilsiniz. Həqiqətən ha. Vicdan yoxdur sizdə. Ana deyilsiniz siz. Deyilsiniz. Çünki mən sizə bayaq övladınız kimi danışdım. Mən sizdən üzr istədim ki, səhər sizin üstünüzdə qışqırmışam. Haqlıymışam. Xanım utanır heç olmasa, sizdə o da yoxdur. Seçkiləri saxtalaşdırmamalısınız. Bu cəmiyyətin, bu millətin, bu dövlətin gələcəyi üçün saxtalaşdırmamalısınız. Zərrə qədər vicdanınız varsa. Mənim vicdanım da var, hər şey. Yoxdur. Vicdan olsaydı bu hərəkət eləməzdiniz. Başa düşdünüz? Nə eləmişik? Akta imza atmısınız. Nə hansı əsasla? Götür aktı göstər, onun əsasında çıxart məni. Mənə aktsad göstərməmisiniz. Əvvəlcədən imzalanmış aktlaşdırıram. Uşaq başı aldadırsınız siz. Kamera hamısı çəkir. Lazım olsa səhər saat sabah saat bu vaxta kimi mən burada dayanaram, amma oradan bir dənə də səs oğurlamağınıza icazə verməyəcəm. Bir dənə də səs oğurlamağınıza. İstəyirsiniz, atama zəng eləmirsiniz, 7 arxasına zəng eləyin. Utanmırlar. Vicdan yox. Bizim insanı pul yoxsul eləmir, vicdan yoxsul eləyir. Sən pula görə gəlmişsən də bura. Xeyr, mən heç bir pula görə gəlmişəm. Mən bura bir qəpiyim belə dalıca gəlməmişəm. Niyə mənim maddi marağım olsun? Maddi marağı olan sizlərsiz. Mənim maddi marağım... Bəli, dövlətdən maaş alırsınız. Alarsınız da. Mən heç bir maddi marağım olmadan 2 gün təşviqatda iştirak elədim. Sonrasında da burada müşahidəçi və məşvərətçiyəm. Niyə? Çünki istəyirəm ki, xalqın içində sizin kimilər də daxil olmaqla bir gün